Tahir Salahov əlinə ilk dəfə fırça alanda o heç də rəngarəng həyatını təsvir etmirdi. Atası Teymur Salahov xalq düşmənin damğası ilə güllənəndə balacı Tahir anası ilə birlikdə ailəsinin dərdini, qayğısını çəkirdi. Maddi sıxıntı ailəni güclə ayaqda saxlasa da Tahir öz dünyasını rəngləməkdən əl çəkmədi. Rəngli qələmlə yağlı boyalar ona ən yaxın dost oldu. O sənətin incəliklərini öyrəndi. Yalnız ilahi istedadına güvənmədi. Həm də gecə gündüz sənət axtarışına çıxdı. Tahir Salahov dünya rəssamlığında sərt üslub istiqamətinin yaradıcılardan biri olmaqla milli təsviri sənətimizin də adını ucaltdı. Çünki o, soyuq rənglərdən qorxmadı. Sübut etdi ki, kətan üzərində sərt yaxma ilə soyuq rənglərdən möcüzə yaratmaq mümkündür. Amma rəssam soyuq rənglərdən yaratdığı tablolarında isti rəngləri elə ustalıqla verirdi ki, kiçik iştirik belə göz oxşayır, qəlbə istilik, hərarət gətirir. Elə ona görə də Tahir Salahovun çəkdiyi hər bir əsər sənət hadisəsinə çevrilirdi. Gecə növbəsindən qaydanlar, təmirçilər, səhər eşelonu, abşeron qadınlar və yüzlərlə əsərləri yalnız dünyaya rəng qatmır. Eyni zamanda tamaşaçının da fikirləri ilə təkbətək buraxır. Onun çəkdiyi portretlər məşhur sərgi salonlarını bəziyir. Dimitri Şistakoviç, Rəsul Rıza, Qara Qarayev, Fikrət Əmirov, Firudin Şuşinski, Salvador Dali, Maksud İbrahim Bey və onlarla görkəmli şəxsiyyətlərin xarakterləri, daxili aləmləri məhz rənglər ustadının tablolarında uğurla təsvir olunub. Bakıda anında olan, Rusiyada yaşayan, Amerika Birleşmiş Ştatlarının bir neçə şəhərinin fəxri vətəndaşı olan Tahir Salahovun sənətini dünya sevərək qəbul edir. Dünyamızı rəngləyən rəssamın ruhuna ehtiramla, Ülviyyə Hidərova, Xəbərlər.